Dostlar, həftənin texnoloji gündəmində yenə də Apple şirkəti yer alır. Apple şirkətinin iPhone-ları icarəyə verməsi ilə bağlı bir xəbəri ötən həftə sizlərlə bölüşmüşdük. Bu sızıntı və ilkin şayələr idi. Artıq bu şayələr yavaş-yavaş bəzi mənbələr tərəfindən təsdiqini tapmağa başlayır. Görünən odur ki, Apple şirkəti həqiqətən iPhone-ların icarə sistemi üzərində işləyir. Bu dəfə isə Bloomberg-in jurnalisti Apple şirkətinin iPhone-ları hansı qiymətə icarəyə verəcəyini açıqlayıbdı. Bugün Azercell-in təqdimatında TechNews-da Apple-ın iPhone-ları icarəyə verməsi barəsində danışırıq. Bu günə qədər biz iPhone-ları əldə edən zaman ya mağazada nağd ödəniş etməklə ya da ki hissəli alışla kreditlə məhsulları alırdıq və kredit bitdikdən sonra məhsul bizim, yəni iPhone bizim özümüzə qalırdı. Amerikada başqa bir model mövcud idi. Apple şirkəti yerli mobil operatorlarla müqavilə bağlayırdı və smartfonları verirdi onlara. Onlar da öz müştərilərinə həmin iPhone-ları müəyyən paket qarşılığında satırdılar. O şərtlə ki, həmin iPhone-da yalnız həmin operatorun nömrəsi çalışsın və müştəri də həmin operatorun aylıq paketlərindən birinə abunə olub davamlı olaraq smartfonu istifadə edirdi və sonda ya smartfonu başqa smartfona dəyişirdi ya da ki smartfon elə onun özünə qalırdı. Yəni müddətli bir abunəlikdən söhbət gedirdi burada. Apple şirkəti də düşündü ki, o gəlirlərini necə artırsın və bu modeli özü necə tətbiq eləsin. Götürüb bu modeli biraz modifikasiya eləyiblər və aylıq abunəlik əsasında bir paket təqdim etməyi düşünürlər. Bu hələ ki rəsmi məlumat deyil. Bundan əvvəlki buraxılışda da qeyd eləmişdim. Lakin çox iddialı sıntılar var. Bu dəfə isə bu sıntılar arasında Apple şirkətinin məhz iPhone-ları hansı qiymətə icarəyə verəcəyi məlum olub. Burada Apple şirkətinin yanaşması ondan ibarətdir ki, mobil operatorların sistemindən fərqli olaraq iPhone-u davamlı olaraq icarəyə versinlər və istifadəçi qalmasın bu smartfon, istifadəçi gətirsin, yeni iPhone-a dəyişsin və yenə də aylıq abunəlik əsasında iPhone-a icarə haqqı ödəsin. Bunu məsələn bənzətmək olar Apple One paketinə. Necə ki Apple One paketini alanda iTunes-da, Apple Music-də, Apple TV-də, iCloud-da yaddaş bundan hər ay istifadə eləyə bilirik və bunun qarşılığında müəyyən paket pulu ödəyirik. Eyni ilə bu sistemi tətbiq eləmək istəyirlər iPhone-lara. Məsələn, onlar hesablayıblar ki, ortalama bir Apple istifadəçisi 3 ildən bir smartfonunu dəyişir və bu 3 il müddət ərzində cəmi $825 öz yeni iPhone-una xərcləyir. Bu da Apple şirkəti üçün az rəqəmdir. Onlar daha çoxlarına çatmaq istəyirlər və onlar hesablayıblar ki, əgər bir iPhone 13-ü aylıq $35-dan icarəyə versələr, bu 3 il müddət ərzində onlar iPhone-dan $1260 qazanarlar. Bu abunəlik sistemi bu il hətta gələn il, yəni yaxın bir zamanda tətbiq oluna bilər. Böyük ehtimal ilkin olaraq ABŞ bazarı üçün təqdim olunacaq və yaxud da ki Apple Store-un rəsmi olduğu ölkələrdə bu abunəlik metodu tətbiq olunacaq. Burada iPhone 13-ün qiyməti aylıq olaraq $35, iPhone 13 Pro-da bu qiymət $45, iPhone 13 Pro Max-da $50 olaraq hesablanıb. Yəni biz bu paketi əldə eləməklə Apple One-ı ola bilsin Apple Care paketini və yeni iPhone-u əldə eləmiş olacağıq və nəticədə bu iPhone-dan istifadə üçün aylıq olaraq müəyyən məbləği Apple şirkətinə ödəyəcəyik və burada əsas fərq ondan ibarətdir ki, smartfon sonda bizə qalmayacaq. Düzdür, belə baxanda əslində Apple-ın qazancına yönəlik bir paket kimi görsənə bilər, lakin burada istifadəçi üçün də sərf eləyən məsələ var. Çünki Azərbaycanda da belə istifadəçilər var ki, onlar uzun müddətli kreditə girirlər və yeni iPhone çıxanda yenə də köhnə cihazlarını satıb, krediti bağlamamış gedib yeni iPhone-u əldə etməyə çalışırlar. Elə bundansa bu paketə abunə olarlar, davamlı olaraq müəyyən bir məbləğ ödəməklə, kiçik məbləğ ödəməklə, indi $35 nə qədər kiçik məbləğdir, o da sual altındadır. Əslində iPhone 13 üçün bu qiyməti iddia olunur. Bu məbləğləri ödəməklə davamlı olaraq smartfonlarını yeniləyə biləcəklər. Məsələn, iPhone 14 çıxdı, gedib köhnə smartfona təhvil verəcəksiniz və yeni smartfonu əldə edib öz paketinizi ödəməyə davam edəcəksiniz. Burada əsas məsələlərdən biri də ondan ibarətdir ki, Apple həmin köhnə smartfonları götürüb böyük ehtimal ikinci əl bazarına da buraxa bilər. Yəni istənilən halda bu paket Apple-a sərf edəcək və davamlı olaraq istifadəçini özündən asılı halda saxlaya biləcək və böyük ehtimalla da valuation-ı, yəni dəyərləndirməsini şirkətin daha da artıracaq. Belə dostlar, bu buraxılışda məhz Apple-ın yeni paketləri barəsində sıntılar əsasında sizlərə məlumat verdim. Siz də rəy bölməsində öz fikirlərinizi bölüşün. Sizcə bu rəqəmlər biraz çox deyilmi iPhone-u almaq üçün? Düzdür, ABŞ bazarı üçün təbii olaraq çox deyil. Bizim bazar üçün bu qiymətlər normal olarmı yoxsa yox? Ümumiyyətlə Azərbaycan bazarında belə bir planlamanı hadisə
hadisəni gözləyirsiniz, yoxsa yox rəy bölməsinə mütləq fikirlərinizi bizimlə bölüşün. Hey, sağda gördüyün bu videoda sənə maraqlı ola bilər. Məncə mütləq izləməlisən. Kanala abunə olmaqsa yaddan çıxmasın.